Diqqətli olun, əməkdar artist Tünzalə Ağayevadan növbəti hit gəlir. Bunu mən demirəm, özü deyir. Əməkdar artistimiz Tünzalə Ağayevadan daha bir iddialı hit gəlir. Əslində, martın biri bütün tamaşaçılarımıza çox maraqlı sözləri Mələk Xəlilin musiqisi mənə aid olan yeni bir mahnı təqdim edəcəm. Hər şey yaxşı olacaq adlı mahnı olacaq. Çox iddialı, hit olacaq qədər iddialı bir mahnıdır, çox maraqlı. Bəlkə də xoş gəldini körpədə qoyacaq. Xoş gəldini gülüm, dünyama. Mənə soruşurlar, rəqibiniz kimdir? Mən deyirəm, rəqibim özüm-özüməm. Mənim hər bir mahnım digər mahnıma rəqib olur. Keçək hamının maraqla gözlədiyi Bir Səsin Cazibəsi layihəsinə. Artıq seçilən məşhurumuz yol üstündədir. Mən başa düşürəm ki, hər həftəki yoğunluq, hər həftə getmək, gəlmək, təyyarə, onsu da ömrüm təyyarələrdə keçir həftənin necəsi. İstərik də bu oldu. Bir yolu tutmuşam ki, işimi görüm. Mənim fəaliyyətimə görə, sənətimə görə mənə təkliflər etsinlər. Bu, belə də oldu. Düşünürəm ki, Türkiyə tamaşaçısı mənim simamda layiqli bir Azərbaycan sənətçisini görəcəklər. İnanıram ki, davamlı olacaq. Dediyim kimi, öncə 13 proqramlıq layihədir, ondan sonra bunun mütləq davamı olacaq. Bundan sonra bir ayağı Türkiyə, digər ayağı isə Bakıda olan Tünzalə Ağayeva verilişi ilə bağlı keçirdiyi konferansda daha bir sürprizlə qarşılaşıb. Müğənnimiz bu dəfə Azərbaycan bayrağı mükafatına layiq görüldü. Gömürləri xidmətlərinə görə Azərbaycan Respublikasının əməkdar artisti, beynəlxalq mükafatlar layihəsi Ağayeva Tünzalə qalib qızına etibarla təqdim edilmişdir. Təbriklər, əməkdar artistimiz. Hər zaman bax belə zirvələrdə olasınız.